Üzr istəyirəm də yaxşı. Yox, tək eləmirəm. Burada deyim ki, İlham Əliyev. Hə, demə qaqa, demə, demə. İndi demə. Hə? Mən gedərəm sonra deyə. Yox, yox da, deyirəm üzrü bil mehriban şey Hə, eləmişəm. yaxşı da, olmaz ki. Yeki oğlansan, mərifətli adamsan. Affekt alımda olmuşam, mehriban dedi bir dəfə. Hə, deyək, sənin qadın olaram imkan verir tutmuşum. Söhbət dincəl də, bax qardaş, olmaz ki. Yaxşı da, sən yaxşı qardaşsan, səsdaş bratsan, olmur elə. Lan dili budur da üzrü. Hə, biz sənə hörmət eləyirik, yaxşı. İmkan ver dincəldəcəyik də bizi bu saat. Qulaq, deyil olmaz. Bizə qulaq sən Allah, gəlsəm orada iş zat tapa bilərsən mən. Ha, var, gəlirsən. Sən Allah, Hə. nə deyirsən? Yahudi qayırma zavodu var burada, gəlirsən. Ə özümə poxu götlü poğa, poxlu göt götlü po. Pıs blit. Poxlu götü tövbəliyəm özümə. Hə, şeydir, şeydir, tapşırır yuyurlar, elə deyil. Yahudi qayırma zavodu. Özümə gərək onların başına maska taqasan. Onları çoxsu məni tanıyır bu səhər. Tanısa tanışdım zad olsa zibili çıxacaq özüm elə. Deyəcəklər hə filan filan kəs. Sən onlara da Sən bütün dönürdülər, bizdən Azərbaycanda da sən onların bütün var yoxuna vartal durubsan da sən də bütün şey Hə, sən olanlar da məni tanımıyor. hamı qaçır sənin yanına. Hə, özüm. Tanımayan yoxdur mənim dayı. Zibili çıxar elə eləmə. Və burdadılar, burada bir iki sionist burdadır. Burada salam göndərirəm hamısına. Şalam aleykum, şalam aleykum. Onlar da, onlar da temadır. Misal, onların dini əqidəsi paşdı şto, ha, paşdı şto bizə oxşuyur. Məsəl üçün, oruc Sənə oxşuyur. tutmaq, Sənə oruc tutmaqdır. Bilirsən Hə. də oruc tutmaq onlardan gəlir. Hə, bu DTX-nı gör, yahudiləri gör, eyni oxşuyurlar. Əvəz də, əvəz də. Oxşuyurlar, bir-birlərinə oxşuyurlar. Bax, bu görürsən təsdiq. Misal, misal, Yəməndə hava necədir? Mən ölüm. Hələ səni kimdir səndən mırtdaşı, mən Yəməndə deyiləm. Də mən niyə sifdə sən Yəmən deyəndə sən belə zamkaniyə keçirdin ev. Yox, burada bir iki nəfər var, yandırıb məsələni. Hə. Yandırıb. Sən də tutubsan məsələni ki, bunlar yandırıblar məsələni. Gəlibsən burada yalandan Yəmən deyirsən. Misal, ay misal, əgər sən Yəməndə qalmırsansa, mən elə öz takipçilərim. Bax, gör nə deyirəm də burada bir iki nəfər məsələmizi yandırıb DTX-nın məsələsini. Aytas, Aytasdan bir jeton belə alanım var ha. Özünü tanımır, nəslini tanımır. Aytas, sənin reklamını sıçdım, batırdım. De, əl Gör çək. nə deyirəm, gör nə deyirəm. Sən bayaq burada biri yandırdı sizin məsələmizi, quşdadı. Nə quşdadı? Özün bilirsən də quşdadı pis. Evet, qulaq sən ola. Onu da, mənə yox da, bu variantları mənə yoxdur. Sən də yalandan gəlib deyirsən ki, ay Vüsal, bil ki, biz səni Yəməndə bilirik də. Hələ siz mənim nəzarətimdəsiniz, mən sizin nəzarətinizdə deyirəm. Mən sizin hamınızı görürəm. Yanınızda bir dənə talış balası var, Lənkərandan. Kim? Mənim yanımda, ümumiyyətlə heç Azərbaycanlı yoxdur. Kimdirsə sənə mırtaşı. Sənin yanında İraq Azərbaycanlısına qədər var. Prosto ki, mən bir sən harda məhtəl qaldım. Hələ, Sənin hələ, yanında bir mənə dənə yox qardaş da, var, ay o qardaş, Nadir, ay o Nadir. talış balası var, Mənə yox da. Lənkəranlı. Sən burada məsələni fırladırsan. Məsələni fırladırsan. Bura bağladım mikrofonu. Mikrofonu bağladım. Bir Vüsal bilir məsələni. Bağladım deyir ki, hə, bilir variant keçmədi. Yəmən variantı keçmədi. Ha, görürsən bağlayır mikrofonu, danışıb böyünür. Sıçıbsınız tumanınıza, batırıbsınız bütün temanı. Mənə yox, hə, ki, ay dədə, siz məktəb uşağısınız. Qulaq as, qulaq, bir dəqiqə. Məktəb uşağısan, hə, ki, mənə bu variantlar, məktəb uşağısan, mənə bu variantlar gəlmir. O talış balası var, Lənkəranlı. Onun Sistani ilə necə xodu var, mənə o çatmadı. Hələ aktyorluq eləmə. Hə? Sən can. Sistaniyə necə xodu var onun? Aktyorluq eləmə. Kimi deyirsən? Vüsal, sənə bir dənə söz deyim. Bax, sən elə olsa hərbi zat da deyil də, rahat deyə bilirəm də. Vüsal, bax özüm ölüm. İraqda, Suriyada, Yəməndə. O qulaq as da, qulaq. Məscid axundları var ki, əslən Azərbaycanlıdır. And olsun Allaha, canı könüldən. Siz hələ də sizə inandırıblar ki, mən Azərbaycana gələcəm. Gətirəcəm. Gələrsən, niyə vətənindən hə, niyə gəlmirsən? Hələ də sizi inandırıblar ki, mən Azərbaycanı sizə gətirə biləcəksiniz. Hı? Gəlməyəsən. İnanırsınız buna siz? Sən can, həqiqi gəlməyəsən. Yox, siz inanırsınız ki, sizin gücünüz çatır mənə gətizdirməyə? Nədən? Mənim əlim Allahdadır ki, qurban olum ay Allah. Allah. Onu bircə dəfə görüm. Vso. Hələ də sən inanırsan, gəlib burada manipulyasiya edirsən ki, güya da Vüsal fikri qarışdırır. Sən də gəlməzsən. Bu məni Yəməndə bilir. Gəlməzsən sən Allah. Yəməndə deyirsən, nə artist eləyirsən, məzələnmədən ya adam bu qədər danmaz da. Da toçka deyirəm də, bəs də. Ayda. Misal olduğun küçə əslən Misirli ərəbin adına olan şəhid var, yığış küçəsidir. var. Sən yox, sən zəifsən. Yığ, gir Mi-6-nı yığ, CIA-yı yığ, Mossad-ı yığ. Onlar denə gəlib axtarsın. Siz məni vəbşi kölgəmə yaxın bilmirsiniz. Misal əgər sən Yəməndə deyirsənsə, mənim ağzımı Hələ tutar. aktyorluq eləmə. Quşdadı. Sizin adamlarımız quşdadı burada. Sən öl deyirəm, bir kəlmə zəng eləsəm ki, get onun pəncərəsini tıqqılat. Prosto şey. Hələ aktyorluğu sat. Mənə bu DTX variantı gəlmir. Misal zəng eləyərəm ha. Sizin adamlarınız quşdadı. Misal qapını gəlib döyərlər ha, misal. Hələ mənə bu aktyor, məndə qapı yoxdur. Bu bir. Qapı yoxdur. Qapı burada. yoxdur, yoxdur. Qapını döymək üçün gəlib sən nə qədər yollar keçəsən. Hə. Ona görə deyirəm də bu məhəlləyə girən kimi qarşılayarlar onu. Misal Məhəllədə sən özüm ölüm yerin məlumdur. Bax, çox da istəmirəm burada şey eləyim. Yerim ola bilsin də məlum olsun. Ürək yox, ürək. Allah haqqı göndərərəm Vüsal. Göndər. Vüsal, Göndər. gözlə bizi rəqə Vüsal. Gözləyirəm. Ölürlər bu DTX, bu belə elə fikirləri yayındırır burada. Bayaq bir iki də adamları quşladı burada. Bayaq bir iki adamı quşladı burada. Şu ada indi bu şey deyir. Bu gedib başqa şey danışır orada ya. Yalandan danışır. Daş məsələsini danışmır. Qapını döymək zad məsələsini danışmır. Başqa məsələ danışır. Başqa məsələ danışır ki, belə Qaqaşı yazmış.